keçən 5 hektar əkmişdik. Bu il isə 11 hektara qədər e, təkdə tütün əkmişik. Onun 5 hektarı ümumi sortudur, 5 hektar yarımı isə Berley sortudur. Berley sortuna bu il üstünlük vermişəm ki, Berley məhsuldar bitkidir, 6 e, tonaya qədər quru tütün əldə etmə qabiliyyəti olur. Bu da xalis gəlir deməkdir. Müqaviləmiz var Şəki MMC ilə. Çox yaxşı qiymətə də götürürlər. Hektara 1700-2000-ə qədər xərc çıxır. Onlar bizə subsidiyalar da verir, kömək edirlər. Saat 10-da gəllik, 2 dəfə gəl növbə ilə gəlirik. Saat 5-də də evə qaydırırıq. Koronavirusa görə məsafə saxlayırıq. Keçən il 35 hektar sahədə tütün əkilmişdi. 57 ton 0.5 ton düşən istehsal olunub dövlətə verilməzdir. Bu illəri yılları hektarları artırmışıq. 50 hektar, 51 hektar tütün əkilib. Son hədəfimiz isə 70-75 ton arasındadır. Rayonda tütün qurutma məntəqələri yoxdur. Çətini çəkilir. Olsa daha da yaxşı olar.